سلام، من نادر سایبرم، کارگردان فیلم نوئند. چوخ سونورم چی فیلم نوئند نن بخش مسابقه جشنواره پوسان دا حضورم وارده و امیدوارم چورده بیدن یاخت نمایش شاهد اولاق. فیلم نوئند در مورد مسائل اقتصادی و معیشتی مردم ایران ده، داستان معاصر بی داستان ده و ایران امروزه سعیلم شو فیلم ده به نوعی بازتاب فرخ. بو فیلم حدودن 800 ای تحت بیز تمریناتن انزام وراخ. Təmrinatdan sonra hüdudə 2 ayda çəhət film bərdarısı. Dər məzmu bir il mən dərgiri bu film idim və bu bir ildə hər ləhsə Ayid Cəfər Pənahib ünvanı müşavir mənim yanım deydi ki, sonra da hətta tədvini filmində zəhmətini çəhətlə və mən çox istifadə elədim bilələrindən, burada lazımdır ki, ondan da təşəkkür edəyəm. Və yaxsı təhiyyü qanəndən var idi Art Hood ki, həmişə mənim dalımda idi, yanımda idi. Və məndən himayət edirdi, onlardan da mən məmnun və mütəşəkkirəm.